Salam əziz şagirdlər, hər birinizi xoş gördük. Bizim bu gün, yəni 17:30-da, bu gün üçüncü gündür bu arada, video yəqin ki, sabah yayımlanar. Bildiyiniz kimi, əsas qrup üzvləri məlumatlıdırlar, yazmışdım, qeyd eləmişdim, qrafikdə məlumdur sizə. Bu gün 17:30-da bizim canlımız olmalıydı, dərsimiz olmalıydı, başlamalıydı. Amma səhərdə nə qədər əlləşsək də, texniki problemlə bağlı heç cür bu yayımı gerçəkləşdirə bilmədik. Ona görə də üzr sayın və amma söz verdimsə, sözümün üstündə durmağı özümə borc bilirəm. Ona görə də yəni texniki məsələlər əlbəttə ki, əlimizdən gələn bir şey olmadı bundan bağlı, texniki problemlə bağlı. Amma əlimizdən gələn digər bir şansı dəyərləndirmək istədim ki, onun yerinə, yəni sizlər üçün test izahı olaraq verim. Yəni, yenə də eyni dərs kimi olur. Sadəcə olaraq suallarınızı verə bilməyəcəksiniz canlı dərs kimi. Onun da əvəzinə rəylərdə suallarınızı yaza bilərsiniz. Bir-bir baxıb hamısını cavablayacağım. Bundan da narahat olmayın. Yəni, dediyim kimi, əlimizdə olan bir şey olmadı. Ona görə də bilirsiniz ki, keçən dərs qəşəng keçmişdi dərsimiz. Hətta çox gözəl geri dönüşlər almışdım. Bunun üçün də elə bu videodan da hər birinizə çox-çox təşəkkür eləyirəm. Yəni, biz müəllimləri, ümumiyyətlə, məncə müəllimləri yox, hər kəsi, işini vicdanla görən hər kəsi belə geri dönüşlər çox sevindirir həqiqətən də. Eləcə də məni, yəni sizin elədiyiniz bu xoş geri dönüşlər məni daha da motivasiya eləyir, daha da çox sevindirir. Ona görə də bu xoş sözləriniz üçün sizə bir daha təşəkkür eləmək istədim. Çox sağ olun, sizə də hər bir şagirdimizə bol-bol uğurlar arz eləyirəm. Təhsil həyatlarında, tədris həyatlarında. Deməli, nə edəcəyik bugün, uşaqlar? Bugün sizlə, biz bilirsiniz, YouTube-da fonetika izahına vermişəm, leksika izahına vermişəm bütöv şəkildə. Söz yaradıcılığını isə keçən və sizin dərsdə keçdik. Dərsdə qoşulanlar bilir. Qoşula bilməyənlər də bu arada onlar üçün də deyim. Keçən dərsə qoşula bilməyənlər elə qrupa atılan həmin linkə daxil olaraq dərsə baxa bilərlər. Yəni, dərsin orada videosu saxlanılıb. Bundan da narahat olmayın. İstədiyiniz vaxt daxil olub videonu yükləyə və sizə uyğun vaxtda baxa bilərsiniz. Eləcə də bu videoda, yəni bundan sonra olan bütün videolar sırf sizin üçün yəni linkə atılacaq və siz baxa biləcəksiniz rahat şəkildə. Deməli, hə, bugün nə edəcəyik? Bugün sizlə onu deyirdim ki, fonetika izahını vermişəm, leksika izahını vermişəm hər kəs üçün. Söz yaradıcılığını isə keçən dəfə qrup üzvlərimiz üçün canlı dərsdə izahını bütöv şəkildə vermişdim, bütün taktikalarını vermişdim. Deməli, biz sizin artıq 3 mövzunu bitirmişik də, fonetika, leksika, söz yaradıcılığı. İndi istədim ki, bu 3 mövzunun hərəsinə aid 5-10 suala, amma biraz qarışdırıcı suallara, çətin suallara. Yəni, arasında asan ortalar da var əlbəttə ki, amma yəni dimdən ən azından daha çətin suallara baxaq. Bu 3 mövzunu bir yerdə sizin gücləndirək, möhkəmləndirək və gözəl şəkildə tətbiq eləyək. Deməli, bugün biz sizin 3 mövzunun test izahına baxacaq, elə isə getdik. Deməli, birinci fonetikadan, qəhərlənmə sözünün fonetik təhlili ilə bağlı fikirlərdən biri səhvdir, deyir birinci sualda. Deməli, mənə nə lazımdır? Səhv lazımdır. Ona görə biz nə demişdik? Demişdik ki, fonetik təhlillə bağlı bir sual düşürsə, əlimizə öyrəşdiririk. Birinci tələffüzünü yazırıq. Deməli, bir dəqiqə. Deməli, tələffüzünü yazırıq. Qəhərlənmək şəklində tələffüz olunur. Deməli, bir dəqiqə. Köynəyimin qolu məndən əvvəl yazır, ona görə də onu pozmağa çalışırdım. Deməli, qəhərlənmək sözünün fonetik təhlilə bağlı səhvi soruşur. Deyilişi və bu arada fərqlərə baxaq. 1, 2 və 3 fərq. Deməli, 3 fərqimiz var. Deyilişi və yazışmasında 3 fərqli məqam var, doğrudur. Bizə səhvi soruşurdu, lazım deyil. Qarşılığı olmayan 4 samit işlənmişdi. Tələffüz sayt samit analizində hara baxırıq? Tələffüzə baxırıq. Qarşılığı olmayan 1, 2, 3, 4, 5. 5 samit var.
Amma bu yazıb 4 samit işlənmişdir. Düz saydığım deyirəm, bəli, qarşılığı olmayan 5 samit var. Elə səhv cavabımız B variantıdır, bu yanlışdır çünki. O birisilərə də baxaq. Sözdə incə, açıq, dodaqlanmayan sait işlənmişdir. Söhbət ə-dən gedir, incədir, açıqdır, dodaqlanmayan da doğrudur, bu fikir də doğrudur. Səs və hərflərin sayı eynidir. Bəli, burada səs artımı və səs düşümü hadisəsi olmadığı üçün uşaqlar. Ona görə də bu da doğru fikirdir. Sözdə iki kar, beş zingitli samit var. Karlarım h və xışdırıqdır, iki dənədir. Bir, iki, üç, dörd, beş dənədə zingitli samitim var. Bu da düz fikirdir. Deməli, cavabımız olur B variantı. Daha sonra ikinci sualımıza keçək. Deməli, biri məntiqi pozur. Burada G hərfini görürük. Deməli, məntiqi pozan bir şey tapmalıyıq. G hərfi hansı səsləri ifadə eləyir və yaxud da eləmir? Məntiq budur, yəni. Deməli, G hərfi q kimi oxuna bilər. Məsələn, qızlar, qızlar oxunur. Q, q kimi oxunur. Burada yəni, pozuntu yoxdur. Q, q kimi oxunmağı ola bilər. Məsələn, qonaq otağı desək, özündən sonra sayıq gəlib necə oxunacaq? Qonaq otağı, x kimi. Düzdür mü? Deməli, x kimi oxuna bildi. Ona görə də bu da düzdür, burada da problem yoxdur. Ç kimi. Uşaqlar, q hərfi ç kimi oxuna bilməz, yəni ç səsini ifadə edə bilməz. Cavab elə bu olacaq, məntiqi bu pozur. Q kimi ola bilər, məsələn, toqqa yazılır, toqqa oxunur. Deməli, q səsini ifadə edə bildi. X da ola bilər, bu da doğrudur. Necə ola bilər? Məsələn, qonaq təklikdə necə oxunur? Qonaq şəklində tələffüz olunur. Deməli, x səsində ifadə edə bildi. Hamısını ifadə edə bildi, amma bunu ifadə edə bilmədi deyə cavabımız olacaq C variantı. Daha sonra keçirik üçüncü sualımıza. Burada da əslində ona oxşar bir sualdır. Nə deyir? Biri məntiqi pozur deyir. Bu dəfə də Q hərfini soruşur. Q hərfi Q kimi oxuna bilər də. Məsələn, kitab, kitab kimi oxunur. Q, Q kimi oxunur. Burada hələ ki, pozuntu yoxdur. Xışdırıq kimi, məsələn, getmək. Necə oxunur? Getmək. Bu da ola bilər. Xışdırıq kimi oxuna bilər. Y kimi. Y kimi bilirsiniz nə zaman oxunur? Özündən sonra sait gəlsə. Məsələn, tutalım. Getmək arzusu. Bir dəqiqə. Getmək arzusu. Burada ki olsa da, amma özündən sonra sait gəldiyi üçün uşaqlar, ona görə də getmək arzusu şəklində oxunur. Getmək arzusu. Y kimi təhvis olunur, çünki özündən sonra sait gəlib. Deməli, ki, y kimi oxuna bilər. Bu da getdi. K kimi, bəli, K kimi oxuna bilər. Məsələn, komandir, klub və s. Sonra Q kimi, Q kimi, amma Q necə Q kimi oxunsun? Q, Q kimi oxuna bilməz. Ona görə də cavabımız elə A variantı olur. Yəni, Q qeyd edə bilərsiniz dəftərə. Q hərfi, yəni Q hərfi Q səsini ifadə edə bilmir. Deməli, cavabımız olur A variantı. Daha sonra... Bu arada qeydlərinizi götürün. Bugün bol-bol qəşəng test izahlarından qeydlərimiz olacaq. Ona görə də. Çünki uşaqlar bugün dediyim kimi videonun əvvəlində də demişdim, həm fonetikanın, həm leksikanın, həm də söz yaradıcılığının testinə baxacaq. Ona görə də məncə buradan qəşəng qeydlər çıxacaq. Deməli, D səsinin iki dəfə işləndiyi sözü göstərin. Biz yenə sait-samit analizində hara baxırıq? Tələffüzə baxırıq. Dəhşətli sözünü necə oxunur? Dəhşətli. Bizdə neçə dənə istəyirdi? İki dənə. Elə cavab bu olur şansımıza, amma yenə də o birisilərə də baxaq. Dəftərlərdən necə oxunur? Dəftərlərdən. Burada üç dənə də oldu uşaqlar, ona görə bizə lazım deyil. Azaddır. Necə oxunur? Bir dəqiqə. Yazılışını yazdım, çaşıb. Hə, azaddır oxunur. Burada da bir dənədir. Kənddə. Kənddə. Burada da bir dənədir.
Düşməndən. Düşməndən. Burada da bir dənədir. İndi bununla bağlı bir qeyd deyim, onu qeyd edə bilərsiniz. Deməli, yadınızdadırsa demişik dərslərimizin hansındasa, dəqiq yadımda deyil, səhvlərimiz ya fonetika bölməsində ya da fonetikanın test izahı videosunda. Biz demişdik ki, hansı samitlər, hansı samit qoşalığı tələffüz zamanı dəyişmə uğruyur. Demişdik, çı-çı, bir dəqiqə, çı-çı, tı-tı, qı-qı, bir də pı-pı. Uşaqlar, bu samit qoşalığını görürüksə, bunlarda dəyişim olur. Məsələn, səç-çiz. Səç-çiz yazılır, amma necə oxunur? Səç-ciz. Bu cığıya keçir, məsələn, balaca qeyd eləyək. Hət-ta. Necə oxunur? Hət-da. İkincisi dıya keçir. Toq-qa. Necə oxunur? Birincisi qı kimi oxunur. Toq-qa. Pı-pıda da, məsələn, hop-pammaq yazılır, amma hop bammaq, bu b-ya keçir, ikincisi b-ya keçir. Yəni, bu samit, yalnız bu samit qoşalıqlarında dəyişim olur. Bəs soruşa bilərsiniz ki, bəs d-dı bunların içində yoxdur də, düzdürmü? D-dı bunların içində yoxdur, yəni demək ki, dəyişmir. Bəs niyə burada dəyişdi ki, xeyr ola? Çünki uşaqlar, bu qayda sözün kökünə aiddir. Yəni, sözün kökündə bu samitlər olsa dəyişir, yerdə qalanlarda dəyişmir. Amma burada bu sözün kökünə aid deyil. Burada sözün kökü azad, dır şəkilçidir. Bu, sadəcə sözün kökündəki d ilə şəkilçidəki d-nın yanaşı gəlməsi oldu. Yəni, söz kökündəki qoşa samit deyil bu. Aydındır mı? Ona görə. Amma məsələn, d-dı sözün kökündə olsaydı, məsələn, 7. 7. Necə oxunacaqdı? Elə 7 eyni oxunacaq. Niyə? Çünki dedik ki, söz kökündə ancaq bu samit qoşalıqları dəyişir. Yerdə qalan samitlər dəyişmir, amma söz kökündə. Bu qaydanı qeyd edin qəşək. Daha sonra, deməli, cavabı burada tapmışdıq, hə? Yox, cavabı tapmamışdıq bir dəqiqə. Daha doğrusu, cavabı tapmışdıq, digərlərinə baxmalıydıq. Cavab A variantı idi, dəhşətdir. Digərlərinə baxdıq. A, yox, hamısına baxdıq. Bəli, hamısına baxmışıq. Sonra, Eylervin sualı var, maraqlı. Deməli, Eylervin diaqramına əsasən sual işarəsinin yerində yazıla bilər. Yazıla bilər deyir bu arada, yəni ortaq bir cəhət seçməliyik. Aha. Deməli, çiçəklik və qonaqlıq. Tələffüzlərini yazaq uşaqlar. Çiçəklik və qonaqlıq. Uşaqlar, çiçəklik və qonaqlıq neçə fərq oldu? 1, 2 fərq, 1, 2 fərq. 2 fərq var. Çar samitlə başlayıb, çar samitlə bitir. Çarla başlayır, çarla bitir. Amma bu çarla başlamır, axı, ortaq deyil. Bu getdi. Əlifbada xüsusi işarəsi olmayan səs işlənir. Uşaqlar, əlifbada xüsusi hərfi işarəsi olmayan səs x-dirixdir və ç-dirixdir. Yəni, x və q səslərdir. Burada x var, amma burada nə q var, nə də x var, bu da ortaq olmadı. Çar qarşılığı olmayan iki zingiltili samit var. Çar qarşılığı olmayan, yəni sonor nəzərdə tutur. İki dənə sonor işlənsin deyir. Burada sonor bir dənə daxı, bu da olmadı. Ahənç qanunu gözlənilməmişdir. Gözlənilib, axı bunda. Bunda da hətta gözlənilib, bu da deyil. Tələffüzündə iki fərqli məqam var, bəli. Biri buydu, bir də buydu. Burada da yenə də iki fərqli məqam var. Deməli, cavabımız olur. Y variantı hər kişi üçün ortaq olanı, şübhəli şəxsi tapdıq. Daha sonra. Deməli, 6-cı suala keçirik. Hansı sözdə çı-yı əvəzlənməsinin baş verdiyini əminliklə demək olar? A, mənim sualıma oxşar bir sual çıxdı qabağımıza. Burdan kürəyə sözü, kürəyə sözü, bəli, tanış gəldi. Deməli, baxaq, küləyə sözünə baxsaq, deməli, əminliklə, baş verdiyini əminliklə demək olar. Külək sözün kökü, yəni ki ilə yazılır, küləyə yönlük hal şəkilçi qəbul elədiyi üçün ki-nın y-yə keçməsidir burada. Elə burada əminik də küləyə sözünü başqa üzrə necə başa düşmək olar ki, külə sözü yoxdur məsələn. Ona görə cavab yenə şansımız A variantı olacaq. Amma
O birisilərin də izahını detallı şəkildə vermək istəyirəm. Kürəyə sözü. Kürək, yadınızdadırsa, demişdiyi kürək bel mənasında sözün kökü kürək olur. Ədəki yönlük hal şəkildisi olur. Deməli, burada çını yiyə keçməsi ola bilər. Bir də ola bilər ki, sözün kökü kürə olsun, kürə şəkilli deyilir, kürə. Yiyi bitişdirici olsun, əynən bir yerdə, daha doğrusu, yiyi bitişdirici, ədə yönlük hal şəkildisi. Yəni, bundan əmin deyiləm. Bu həm bitişdirici ola bilər, həm də çını yiyə keçməsi ola bilər. Sonra kirpiyə. Biri var kirpik və kirpiyə, çının yiyə keçməsi. Biri də var ki, kirpi, heyvan mənasında, sözün kökü kirpidir, yıda bitişdirici, əynən bir yerdə işlənir. Dəliyə, yəni bunu da çıxırıq, bunu əmin deyirik, iki cür başa düşmək olar. Dəliyə, dəliyə biri var ki, yəni dəli insan mənasında, dəliyə, yı bitişdiricindən bir yerdə yönlük hal. Bir də ola bilər ki, dəlik, deşik mənasında, dəlik və dəliyə, çığının yıya keçməsi hadisəsi olaraq da başa düşə bilərəm, iki cür başa düşə bilərəm. Çürüyə. Biri var ki, çürük meyvə, məsələn, çürüyə, çının yiyə keçməsi. Bir də var ki, feil kimi, məsələn, ağac da çürüyə bir gün tutalım ki, burada arzu şəkildisidir. Yiyə isə bitişdirici olur. Ona görə bu da çıxdı. Deməli, əmin olduğumuz A variantı idi. Daha sonra... Verilmiş sözlərin yazılışı və tələffüzündəki fərqli məqamların sayını gözləməklə ardıcıllığı tamamlayın. Maraqlı sualdır, baxaq. Deməli, yazılış və tələffüz fərqli məqamların sayı. Aha, sayı baxmalıq, yaxşı. Fonoqram necə oxunur? Fana, bir dəqiqə, yenə köynəyim qoymadı. Fonoqram. Deməli, iki fərq var. Səsləmək necə oxunur? Səs demək. İki fərq var. İstilik. İstilik. Burada da iki fərq var. Deməli, məntiqlə mənə nə lazımdır? İki fərq lazımdır. Gizlənmək. Burada uşaqlar, bura yazaq. Deməli, gizlənmək. Burada neçə fərq olur? Bir, iki, üç. Üç fərq oldu. Bunu çıxıram. Sanmaq olacaq cavab, çünki sanmaq şəkildə tələffüz olunur. N-nın m-yə keçməsi və x. Deməli, cavab C variantıdır. Emosional. Necə oxunur? Emosional. Emosional. Bir, iki, üç fərq olur. Dərd. Dəşmək. Neçə fərq olur? 1, 2, 3 fərq olur. Bu da getdi. Ədavətli. Neçə fərq olur? Burada isə 1 fərq olur deyə uşaqlar. Bu da bizə lazım deyil. Bizə 2 fərq lazım idi. Cavabımız sanmaq sözü olur. Daha sonra. Variantların birində Y səsinin kar qarşılığı 2 dəfə işlənib. Deməli, Y-nin kar qarşılığını birinci bilək. Y-nin kar qarşılığı nədir? Y-nin kar qarşılığı xışdırıqdır. Deməli, xışdırıq səsini axtarırıq. Deməli, neçə dənə olsun deyir? 2 dəfə işlənsin deyir. Deməli, çəkic sözünə baxsaq, axırdan başlamaq istədim. Çəkic. Burada ümumiyyətlə, xışdırıq səsi varmı? Yoxdur. Ürkək at. Burada xışdırıq səsi varmı? Yoxdur. Amma ürkək sözü təhlikdə olsaydı, ürkək. Xışdırıq olardı. Özündən sonra sayıd gəlib deyə yiyə keçir. Bu da olmadı. Çökəkli ərazi. Çökəkli ərazi. Yenə, bu arada A uzanırdı. Yenə yiyə oldu. Niyə? Çünki özündən sonra sayıd gəlib. Ona görə bunu da çıxıram. İncikli. Burada isə iki dənə xışdırıqımı tapdım mı? Tapdım. Deməli, cavabımız olur B variantı. Çəkili otuna baxsaq. Çəkili otu yenə özündən sonra sayt gəldiyi üçün yi kimi tələffüz olunur. Ona görə də bu da cavab deyil. B variantı oldu. Daha sonra səhv yazılmış sözləri göstərin. Səhv yazılmış sözlərə baxaq.
Lakonik düz yazılıb, yığcam deməkdir. Xəkəndazda ə olmalıydı. Səhvdir. A, bir dəqiqə, səhvi götürməliyik. Kineskopda E olmalıydı. Götürürük, səhv yazıb. Məxfi düzdür. Bunu çıxıram. Tennisdə də kin olmalıydı. Bu da səhv olaraq gedir. Deməli, 2-3-5 variantımız olur. E variantı. Bu asan sual idi. Daha sonra, bir dəqiqə. Deməli, 10-cu sualda nə deyir? Tələffüzdə iki fərqli məqam olsun. Aha, müəyyən sözündə fərq yoxdur, bu getdi, bunu çıxıram. İdeoloji sözündə ideoloji bir fərq var, o A-ya keçir, bunu çıxıram. Bitkinlik üç fərq var. C, N və X ştirix olur, bunu da çıxıram. Bəraət, biz demişdik bəraət, qənaət, itayət, şücaət və s. Bunlar eyni oxunur, bunu da çıxıram. Bulutlarda isə cavab elə bu olacaq. Bulut, dar, D, T-ya keçir, L, D-ya keçir. İki fərq tapdım mı? Tapdım. Cavabımız olur Y variantı. Daha sonra 11-ci sual. Yazılışı və tələffüz arasındakı fərqə görə azdan çoxa doğru ardıcılığı tamamlayın. Azdan çoxa doğru tamamlamalıyıq uşaqlar. Deməli, aiddik. Necə oxunur? Bir dəqiqə. Aiddik. Burada deməli, 1, 2, 3, 4 fərq oldu. Bu 4 yaza da bilərik. Müşayiət. Müşayiət. Burada i düşdü, 1 fərq. Qabaqlamaq. Qabaqlamaq. 1, 2, burada 2 fərq. Diqqətlən. Burada isə 1, 2, 3 fərq. 3 fərq. Deməli, azdan çoxa doğru düzürüksə, 2, 3, 4, 1. 2, 3, 4, 1 variantımız da cavab olur Y-dədir. Yəni, bu da düşünürəm ki, elə də çətin sual deyil. Daha sonra, qoşasaitli sözlərdən birinin yazılışı tələffüzündən fərqlənmir. Elə gözümə sataşdı. İtayət sözü indicə dedik çünki. İtayət, bəraət, qənaət, şücaət sözləri tələffüz zamanı heç bir dəyişikliyə uğramır. Yəni, fərq olmur. Bu da asandır. Cavab olur D variantı. İstəyirəm, o bir mövzulara da detallı vaxt qalsın. Ona görə asan sualları tez keçim. Verilmiş sözlərin yazılış və tələffüzündəki fərqli məqamlarla bağlı uyğunluğu müəyyən edin, deyir. Deməli, bir fərqli məqam olsun, iki fərqli məqam olsun, üç fərqli məqam olsun. Bir-bir tələffüzlərini yazaq, uşaqlar. Deməli, legionir. Burada neçə fərq oldu? Bir, iki fərq. Məxrəc. Neçə fərq oldu? Bir fərq. Qənaətdə fərq yoxdur, elə burada fərq olmayan deyildi, bunu heç yerə götürməyəcəyik. Azaddıq, azaddıq. Neçə fərq oldu? Üç fərq oldu. Vicdanlı, vicdanlı. Burada isə bir, iki fərq oldu gənclər. Deməli, bir fərqli məqam var, olur məxrəc. İki, bir də legionerdə iki fərq var. Hə. İki fərqli məqam var. Olur legioner, bir də y, vicdanlı. Üç fərqli məqam var. Bu isə d. Deməli, y-də heç birindən getmədi. Cavabımız belə, bu şəkildə oldu. Və 14-cü sual. Hansı sözlər i hərfi ilə yazılmır? İ hərfi ilə yazılmır. Müxbir i ilə yazılır, uşaqlar. Bunu çıxırıq. Büllur ü ilə yazılır, bunu götürək. Ümid i ilə yazılır, bunu çıxırıq. Mühit i ilə yazılır, bunu çıxırıq. Boş biçar i ilə yazılır, bunu çıxırıq. Müşkül ü ilə yazılır, bunu götürürük. Bizdə i ilə yazılmayanı soruşurdu. Cavabımız olur 2 və 6. Daha sonra 15-ci sual. Hansı söz birləşmələrinin... Birləşmələrində birinci tərəfin son samiti kar tələffüz olunur. Biz nə demişdik uşaqlar? Nə zaman sözün son samiti kar tələffüz olunur? Əgər özündən sonra samitlə başlayan şəkilçi və yaxud da söz gəlsə. Baxın, gənd alan. Özündən sonra nə gəlib? Sait gəlib. Ona görə d kimi qalacaq.
Yen oxunacaq, gən dalan şəklində, deməli, dı kimidir. Bu çıxır. Kənd cəmaatı. Kənd cəmaatı. Özündən sonra nə gəldi? Samit gəldi. Ona görə karlaşma aldı. Bizdən nə soruşurdu? Kar tələfiz olunsun. İkini götürürəm. Bulaq suyu x olur. Çünki özündən sonra samit gəldi. Üçü də götürürəm. Hüquq kitabı k kimi tələfiz olunur. Həm də özündən sonra samit gəlib bunu da götürürəm. Nitq istisnasında isə özündən sonra sait gəldiyi üçün bu elə q kimi tələfiz olunur. Nitq istisnası bilirdi tez deyin. Onda da bilinir. Bunu götürmürəm. Deməli, cavabımız olur 2, 3 və 4. Və uşaqlar, fonetika bölməsinə aid 15 suala, detallı suallara baxdıq. İndi isə istəyirəm keçək leksikaya, sonra da söz yaradıcılığına. Düşünürəm ki, çox yaxşı oldu bu şəkildə olmağı, çünki 3 bölməni keçmişik və 3 bölmənin detallı suallarına, çətin suallarına, orta səviyyə suallarına 3 bölmənin hamısına baxmış olduq. Beləliklə də yeni mövzuya artıq tam rahatlıqla rahat şəkildə keçə bilərik deyə düşünürəm. Deməli, birinci sualımıza baxaq, keçdik leksikaya. Sinonimlər haqqında hansı fikir səhvdir? Deməli, eyni bir əşyanı, əlaməti, hərəkəti müxtəlif sözlərlə ifadə edir. Ola bilər, doğrudur. Doğrudursa bunu çıxaq. Məğlubiyyət və yenilmək sinonim sözlərdir. Mən nə demişdim? Demişdik ki, sinonim və antonimləri seçərkən, Tərəflər eyni nitq səsi olmalıdır. Məğlubiyyətə sual verək. Nə isimdir məğlubiyyət? Amma yenilmək, nə etmək? Feildir. Ona görə də bunlar sinonim ola bilməz. Elə cavabımız olur B variantı, çünki səhv fikirdir. Bədii üslubda geniş istifadə olunur, doğrudur. Sinonim antonimlərdə çox istifadə olunur. Hər zaman eyni nitq səsinə aid olur, bu da mütləqdir. Dilin zəngiliyini göstərən əlamətlərdən sayılır, bu da doğrudur. Deməli, cavabımız olur B variantı. Daha sonra, ikinci sual. Hansı sözün leksik mənası düzgün izah olunmayıb? Bəyanat bir məsələ və s. haqqında hökumətin rəsmi məlumatı. Uşaqlar, bu düzdür. Bəyanatın mənası budur. Qlobal bütün yer kürəsini bürüyən geniş miqyaslı. Bu da doğrudur. Fasad kirinin içəri tərəfi, görünməyən hissəsi. İçəri tərəfi yox, uşaqlar. Fasad binanın çöl tərəfidir, görünən tərəfidir. Ona görə də elə cavab C variantı olacaq səhvdir. Analog bənzər oxşar olan, bəli, deyirik, analogu olmayan, məsələn, bənzəri olmayan, yəni. Ona görə də bu da düzdür, bundan da işimiz yoxdur. Kontekst sözün və ifadənin mənasını dəqiqləşdirməyə kömək edən mətin. Bəli, bu da tamamilə doğru izahdır. Cavabımız olur C variantı. Üçüncü sualımızda nə deyir? Deyir ki, nümunəyə aid fikirlərdən biri səhvdir. Deməli, çiçəklər aşiqi bir bülbül kimi gözün bir baxçanın gülünə düşdü. Mikail Müşfiqdən bir şeir parçası. Bu arada mənim ən sevdiyim şairdir Mikail Müşfiq. Böyük ehtimal ki, hər biriniz tanıyırsınız deyə düşünürəm. Onun şeirini oxumayan insan qalmayıb deyə ümid edirəm. Bəli. Deməli, səhvi soruşur, amonimlik təşkil edən sözlər işlənmişdir. Burada amonim varmı? Bəli, çiçək bir var xəstəlik adı kimi, bir də var gül çiçək mənasında amonim var. Bu düz fikirdir, bizə lazım deyil. Tərkibində həm alınma, həm də milli söz var. Bəli, bülbül məsələn fars mənşəli sözdür, düşdü özümüzün sözü, öz sözümüzdür. Ona görə bu da düzdür. Frazoloji birləşmə işlənməmişdir. Burada bayaq, gözüm düşdü. Gözümə dəydi bu frazoloji birləşmə. Gözü düşmək deyir ki, gözüm bir baxcanın gülünə düşdü. Yəni, gözüm düşdü. Bu da frazoloji birləşmədir əlbəttə ki. Onun görə də işlənib, niyə işlənməsin? Səhv fikir budur. Çox mənalı söz işlənmişdir. Göz sözü bilir ki, çox mənalıdır. Şqafın gözü və s. Doğrudur. Nümunədə leksik şəkilsiz söz işlənib. Baxca. Başqa da varmı? Yox. Baxca sözündə var. Yəni, bu da doğru fikirdir. Deməli, cavabımız olur C variantı. Daha sonra dördüncü sualımız hanı? Deməli, terminlər haqqında fikirlərdən biri səhvdir deyir. Terminlərə ixtisas sözlərdə deyilir. Bu düzdür, mənə lazım deyil. Dilimizdə həm termin, həm də mütləq olan sözlər var. Bəli, məsələn, xəbər, sifət. Sifət bir var üz mənasında sifət. Bu, ümumi mütləq söz kimi işlənib.
Biri də var, deyirəm ki, bugünkü mövzumuz sifətin dərəcələri idi, məsələn, və yaxud da sifətin 3 dərəcəsi var, 3 müqayisə dərəcəsi var dedikdə isə termin kimi işlətmiş oldum. Ona görə də bu da düzdür. Milli mənşəli terminlər daha çox dəqiq elmlərdə özünü göstərir. Yox, bu yanlışdır uşaqlar. Yəni, milli mənşəli terminlər daha çox dəqiq elmlərdə, yox, yanlışdır bu. Çünki dəqiq elmlərdə də daha çox tam tərsi alınma mənşəli terminlərə çox rast gəlirik. Hər bir ixtisasın özünə məxsus terminləri var, doğrudur. Belə sözlər müəyyən elm sahələrində çalışan şəxslər tərəfindən işlədilir. Bəli, doğrudur. Deməli, cavabımız olur C variantı. Daha sonra 5-ciyə baxaq. Deməli, sözlərdən biri leksik mənası düzgün verilməmişdi. Aha, maraqlı sual. Altruizm başqasının xoşbəxtliyi naminə öz şəxsi mənafeyini qurban vermək. Bəli, uşaqlar, altruizm sözü bir çoxunuza tanış olmaya bilər. Altruizm sözünün mənasını düz zəhamını verib, yəni mənasını düz verib. Başqasının xoşbəxtliyi naminə öz şəxsi mənafeyini qurban vermək mənasındadır. Ona görə bu düzdür, bundan işimiz yoxdur, o bizdən səhvi soruşur. Ovqat, əhval, ruhiyyə, ruhi vəziyyət, bu da düzdür. Əqidə, insanın mühit, həyat, ümumiyyətlə varlıq haqqında düşüncə və inamı. Olar, bəli, əqidə sözünün mənalarının içində bu da ola bilər, doğrudur. Müyəssər olmaq, əhvalı pozulmaq, qüssələnmək, kədərlənmək, yox. Müyəssər olmaq, mümkün olmaq deməkdir. Bu yanlışdır, elə cavabımız budur. Funksiya, vəzifə, fəaliyyət dairəsi, bəli, məsələn, funksiyası nədir, vəzifəsi yəni nədir, nəyə yerinə yetirir. Düzdür bu da. Cavabımız olur D variantı. Daha sonra 6. 6-da frazoloji birləşmə görürəm, maraqlı sual. Məntiq ardıcılı tamamlayın. Aha, ürək yanmaq, can vermək, cana gəlmək. Burada məntiq ardıcılı uşaqlar, bunlar frazoloji birləşmədir. Amma cavablara baxıram ki, cavablarda da frazoloji birləşmədir. Deməli, başqa bir məntiq var. Ürək yanmaq, can vermək, cana gəlmək. Aha, bunlar amonim frazoloji birləşmələrdir. Ürək yanmaq, kimsə halına pis olmaq mənası var. Bir də suzluqdan ürəyi yanmaq mənası var. Can vermək, biri var ölmək mənasında, qoca tək başına can verdi. Bir də var diriltmək mənasında, o xalqına can verirdi, dirildi, ruhlandırırdı. Cana gəlmək, bunu keçən dəfə də mənasını demişdim. Biri var ki, bezmək, cana gəldi artıq, bezmişdi. Biri də var ki, çoxdan görmürdüm, amma cana gəlib, yəni yaxşılaşıb, dirilib mənasında. Deməli, amoni frazoloji birləşmə seçməliyəm. Başa vurmağı düşünsək, başa vurmağın amonimliyi nədir? Bəli, amonimliyi var başa vurmağın. Biri var ki, kimisə başına qalxmaq mənasında, məsələn, sizə bir yaxşılıq olunur və başınıza qalxılır, başınıza vururlar ki, sənə bu yaxşılığı elədim, ümid edirəm, elə insanlardan rastlaşmazsınız. Biri də var ki, kitabı oxuyub başa vurmaq və yaxud da tədris ilini başa vurmaq, bitirmək mənasında. Elə cavabımız A variantı olur. Çünki iki mənasını tapdıq. Əlindən tutmaq kömək eləmək deməkdir. Başqa mənası yoxdur. Yoxdur mu? Yoxdur. Bəli, xatırlamağa çalışıram. Qara yaxmaq, kiməsə qara yaxmaq başqa mənası yoxdur. Xoşu gəlmək ümumiyyətlə başqa mənası yoxdur. Yola düşmək də ki, yola düşmək. Yəni, başqa mənası yoxdur. Bəli. Daha sonra, sonra. Deməli, həm çox mənalı, həm də amonim kimi işlənə bilən söz hansı cümlədə işlənmişdi? Aha, yolun sonuna çatmağa az qalmışdı. Yolun sonuna çatmağa az qalmışdı. Elə burada yol sözü var, uşaqlar. Yol sözünün amonimliyi nədir? Yol sözünün amonimliyi, biri var ki, getdiyimiz yol. Biri də var ki, saçını bilmədən yoldur, yolmaq feil mənasında. Həm amonimliyi var. Həm də çox mənalılığı var. Çox mənalılığı necə var? Məcazi mənada işlədə bilərik. Məsələn, ömür yolu, həyat yolu deyə bilərəm. Ona görə də həm çox mənalılığı, həm də amonimliyi var. Bunlara baxsaq, uşaq oyuncağını axtarırdı. Burada yoxdur çox mənalılıq və amonimliyi olan söz. Təpənin ətrafı yamyaşıl otlarla örtülmüşdü. Burada da yoxdur. Məktəbin yaxınlığında böyük bir bina var idi. Böyük çox mənalı ola bilər, amma amonim deyil. Şaxta onun sanki iliyini dondurdu. Burada da don sözün kökü amonimdir. Amma ümumiyyətlə çox mənalığı, yəni sözün köküdür deyə, kökünü soruşmur ki bizdən. Ona görə də götürə bilməyəcəyik. Cavabımız olur A variantı. Daha sonra ikinci sual, bir dəqiqə. İkinci dediyim 8-ci daha doğrusu.
yəni növbəti demək istədim. Hansı sözün eksik mənası düzgün göstərilməyib? Tərəddüd müəyyən bir məsələni həll etməkdə qətiyyətsizlik. Bəli, yəni tərəddüd içində qalıb da, qərarsız qalıb. Fəzilət, dəyər, qiymət, məziyyət, onlar doğrudur. Səncimək, yavaşmaq, bəli, yağış səncidir, yavaşıdır. Göyərtə, gəminin üst hissəsindəki açıq sahə, bəli, doğrudur. Üfüq gün çıxarkən və ya batarkən göydə görünən qızartı. Yox, bu şəfəqdir, uşaqlar. Gün çıxarkən və ya batarkən göydə görünən qızartı şəfəqdir. Üfüq yer səthinin görünən o sahəsidir. Bu deyil, bu yanlışdır. Bizdən də yanlışı soruşurdu. Cavab Y variantıdır. 9-da nə deyir? Qüssəli sözünün leksik təhlilə bağlı düzgün fikir müəyyən edin. Aha, qüssəli sözünün leksik təhlilə bağlı düzgün fikir. Amonim söz kimi işlənə bilir. Qüssəli sözünün amonimliyi yoxdur, axı bu yanlış fikirdir. Yalnız qramatik mənaya malikdir. Yalnız qramatik mənaya malikdir deyəndə nə nəzərdə tutulur? Demək istəyir ki, köməkçinin kisəsidir. Bu da köməkçinin kisəsi deyil, çünki leksik mənası da var, qramatik mənası da var. Leksik mənası kədərli deməkdir. Ona görə də bu da səhvdir. Qəm, kədər sözləri ilə sinonim ola bilir. Yenə eyni məsələ. Qəm, kədər isimdir, amma qüssəli necə sifətdir. Ona görə də sinonim ola bilməz. Yalnız leksik mənaya malikdir. Niyə ki, qramatik mənası da var da, sifətdir. Qramatik məna deyəndə nəyi nəzərdə tuturduq? İzahda vermişdik. Nitq səsi nəzərdə tuturduq. Nitq səsi sifətdir də, düzdür. Yəni, bu deyir, yalnız leksik mənası var, axı qramatik də var. Yəni, səhvdir fikir olaraq. Tərkib hissələrinə parçalamaqla leksik mənası izah oluna bilər. Bunu yadınızda isə izahda da demişdim. Əgər bir sözün leksik mənasını izah eləyiriksə, əgər bu düzəltmə və ya mürəkkəb sözdürsə, bunu qeyd eləyin. Qızıl qaydadır. Əgər düzəltmə və ya mürəkkəb sözdürsə, bunun leksik mənasını izah eləyəndə tərkib hissələrinə ayırıb da izah eləyə bilərik. Yəni, tərkib hissələri nə demək? Düzəltmə sözdürsə, kökünü izah eləyirsən, bir də şəkilçi ilə nə yaranıb, onu izah eləyirsən. Və yaxud da mürəkkəb sözdürsə, iki və ya daha artıq sözdən ibarət daxı. Onda nə inirik? Baxırıq ki, tərkib hissələrində olan sözlərin mənası nədir? Onun izahını veririk. Ona görə də bu düz fikirdir. Çünki qüssə sözün köküdür, leksik şəkilçidir. Bunu tərkib hissəsi var da, yəni kök və şəkildən ibarətdir. Ona görə də onu ayırıb da izah eləmək olar. Daha sonra, deməli, bunu da tapdıq. 10-cu sualımıza baxaq. Sinonimləri müəyyən edin. Uşaqlar, bivəfa, vəfasız görürük. Kökü eynidir, sinonim deyil. Çiy bişməmiş, çiy sifətdir, bişməmiş feildir, feili sifətdir. Eyni tiksəsi deyil, ola bilməz. Şirin sifətdir, şəkər isimdir. Eyni tiksəsi deyil, çıxıram. Kökü eynidir, ola bilməz, çıxıram. Gözəl görsək də problem yoxdur, sinonimdir. Daha sonra... Gəlirik. 11. Biri verilən sözlərin heç bir leksik mənası deyil. Agah etmək, analoji, əzm, kompliment. Deməli, xəbərdar etmək, bildirmək. Bu nə ola bilər? Agah etməyə gedər. Agah etməyə mənası budur. Oxşar, bənzər, uyğun, analoji olar. Qəti niyyət, qəti qərar, əzm olar. Hər birinizə bol-bol əzm arzu eləyirəm. Qəti niyyət, məqsədiniz uğrunda, hədəfiniz uğrunda qəti şəkildə addımlamağı diləyirəm. Vəzifə borc yoxdur burada. Xoş söz tərif, komplimentdir. Bu da buna gedir. Deməli, nəyi tapmadıq? Vəzifə borcu tapmadıq. Bunun mənası bu sözlərdən heç birində yoxdur. Daha sonra... Ümid eləyirəm, vaxtımız söz yaradıcılığına da çatar. Bəli, biraz tez-tez baxaq. Deməli, hansı frazoloji birləşmənin sinonimi düzgün verilməyib uşaqlar? Keyfinə soğan doğramaq, qanını qaraltmaq düzdür. Özü ikisi frazoloji birləşmədir. Taliyə yüzünə gülmək, bəxt açılmaq, bu da düzdür. Cin dünyanın başına dar eləmək, göz verib işıq verməmək düzdür. Cin atına minmək, hirsi başına vurmaq düzdür. İpini yığmaq, yüyənini boş buraxmaq. Yox, bu tam tərsidir. Bunlar antonimdir. Yəni, kimsə ipini yığmaq, ələ almaq da, hakimiyyət ələ almaq, belə deyək. Bir də var, yüyənini boş buraxmaq, başı boş buraxmaq, tam tərsi. Elə cavab Y variant olacaq. Yəni, sinonim yox, antonim verilib. Daha sonra, 13-cü sual, hansı sözün leksik mənası verilməmişdir? Divar içində hörülmüş ocaq. Bir dəqiqə sözlərimizə baxaq. Buxarı, patent, taxtca, fasad, girdab. Uşaqlar, elə buxarı
divar içində hörülmüş ocaqdır. Bilirsiniz nə? Türklər şöminə deyir. Bizim dildə onun mənası qarşılığı, buxarı sözüdür. Bu var, bunu çıxıram. Tikilinin xarici çölə baxan əsas tərəfi, qarşıdan görünən tərəfi, bayaq dediyi elə fasaddır, bunu da çıxıram. İxtirasını təsdiq edən şəhadətnamə, sənəd, patent deyir. Məsələn, falan şeyi ixtira eləyib, patentini əldə elədi və s. Bu da düzdür, var. Dərin çayda ya dənizdə suyun vurulduğu yer. Bu da girdabdır. Taxtaya aid tapmadıq. Cavabımız olur taxta. Sonra, oy, bir dəqiqə. Amonim kimi işlənən sözlər hansılardır? Amonim kimi işlənən sözlər. Tarlanın amonimliyi yoxdur. Göz çox mənalıdır, amonimliyi yoxdur. İnci, biri var incimək, küsmək. Biri də var daşqaş inci mənasında var. Qoyun. Uşaqlar, qoyun həm vurğuya görə fərqlənən sözdür. Kitabı yerə qoyun. Bir də var ki, qoyun heyvan mənasında. O heç, o başqa, o amonimlik deyil. Amma amonimliyi də var, vurğu ikinci hecada olanda. Biri var ki, qoyun heyvan mənasında qoyun vurğu ikiyə düşür. Biri də var ki, qoyun qucaq mənasında, ana qoyunu, ana qucaq mənasında. Orada da vurğu ikiyə düşür. Yəni, başqa-başqa mənaları var. Qan, biri var qanmaq feil olaraq, biri də var ki, qan, damarda axan qan. Bunun da amonimliyi var. Cavab olur 3-4-5. Hə, elə 15-ci sualımıza da baxaq. Bəs keçək söz yaradıcılığına. Deməli, antonimlər sırasında verilə bilməz. Kökü eynidir uşaqlar. Bunu əlbəttə ki, verilə bilməz götürürəm. Gecə gündüz olar. Ağlayan, güləyən. Uşaqlar, burada çox qəşəng sualdır bu. Əgər olsaydı ağlağan, onda ağla köçdür. Ağan, əyən leksik şəkilçidir. Feildən sifət üzərindən leksik şəkilçidir. Onda bunlar ola bilərdi ağan, əyən şəkilçi kimi. Burada sizi çaşdırmaq üçün ağlayan yazı, bu feili sifət şəkilçisidir. Bu feildir. Yəni, bu feili sifətdir, amma bu sifətdir. Ona görə də bunu götürmürəm. Bir dəqiqə, daha doğrusu götürürəm, antonimləri seçməli idik. Ona görə götürürəm. Antonim sırasında verilə bilməzi seçməliyik. Bu da verilə bilməz, çünki bu feili sifətdir, amma bu sifətdir. Sökmək, tikmək olar, az çox olar. Cavab bir dənə olur, 1-3. Yəni, 3-ü bir daha deyim qısaca, başa düşdüzümü deyirəm ki, biraz səliqəyə salaq. Çünki çox yazıldı. Deməli, ağlayan, burada ağlağan deyil, ağlayandır. Bu feili sifətdir. Deməli, bu feili sifətdir. Amma güləyən, bu ağan əyən şəkilçidir. Gülən demir, güləyən deyir. Gülən desəkdir, hə, gülən desə olardı. Feili sifət olardı. Amma burada tərəflər eyni olmur. Bu sifət olur, amma bu feili sifət olur. Ona görə də tərəflər eyni diksəsi olmadığı üçün antonimlər sırasında verilə bilməz. Və keçirik söz yaradıcılığına. Deməli, söz yaradıcılığında keçən dəfə sizlə bir neçə suala baxmışdıq. Sual tanış gəlir. Bəli, bu baxdığımıza baxmayaq. Baxmışıq. 5 suala baxmışdıq, yadıma düşdü. Uşaqlar, 5 suala baxmışıq. Bəli, bəli, bu suala da baxmışıq. 6-dan o yana baxmalıyıq, tamam. Deməli, 6-dan baxaq. Hansı şəkilçilərdən istifadə etsək, eyni köşü sözlər yaranar. Yar. Yardırmaq, yaraq, yox, yardım, yox, yardım sözün kökü olur. Yarğan olar, yarış, yox, sözün kökü olur. Yarıq. Yarmaqdan yarıq. Uşaqlar, biri 1 olar, biri 4 olar, biri də 6 olar. Niyə? Çünki biz demişdik, eyni köşü sözləri seçərkən nə idi? Qət etirməliyik. Köçləri eyni olmalıdır, köçləri eyni nitq səsi olmalıdır, köçləri eyni mənada olmalıdır və mütləq leksik şəkilçisi olmalıdır. Baxın, yardırmaq, yarmaqdan yardırmaq düzələcək, yarmaqdan yarğan düzələcək. Yarmaqdan yarıq düzələcək. Deməli, hamısının kökü yarmaq feil olacaq və hamısında leksik şəkilçisi olmuş olacaq. Deməli, eyni olur. Cavabda elə bunlar olur. Cavab hansı olur? 1-4-6-nı yadda saxlayaq. 1-4-6 haradadır? C variantında. Deməli, cavabımız olur C variantı. Daha sonra, hansı fikir, daha doğrusu, hansı fikir səhvdir? Şəkilçilər yazışına görə 2-4 bəzən də 1 variantlı olur. Düzdür, bu fikir düzdür. Sözün başlanıcı forması da kök kimi leksik məna bildirir. Bəli, düzdür bu da. Uşaqlar, bunu qeyd edin, bu düz fikirdir. Eyni köşlü sözlər müxtəlif hissələrinə aid ola bilər. Nəticəsi ola bilər, nəticə olaraq. Amma desəkdir ki,
eyni kökü sözlərin kökü müxtəlif bir qisəsi ola bilər, səhvdir. Bu düz fikirdir amma. Qrammatik çeşidlər həm milli, həm də alınma olur. Uşaqlar, qeyd edin, qrammatik çeşidlər yalnız milli olur. Ona görə cavabımız D variantıdır, bu səhv fikirdir. Azərbaycan dilində kök əvvəl, çeşilçi sonra işlənir. Kök əvvəl, çeşilçi sonra işlənir, düzdür, bəli. Cavab D variantıdır. Daha sonra 8. Cümlələrdə işlənmiş mürəkkəb sözlərin əmələ gəlmək üsulları. Əmələ gəlmək üsulları ilə bağlı uyğunluğu müəyyən edin. Uşaqlar, bunu keçmişim. Mürəkkəb sözlərin, yox, daha doğrusu başqa şey soruşur. Mürəkkəb sözlərin əmələ gəlmək olduğunu soruşur. Baxaq. Müxtəlif mənalı sözlərin birləşməsindən, bir də əks mənalı sözlərin birləşməsindən. Fatimə təbiəti yumşaq, üzü yola bir qızdır. Üzü yola. Bu əlbəttə ki, müxtəlif mənalı sözün birləşməsidir. Birə gedir A. Düşmənlə gec-tez qarşılaşmalıyıq. Gec-tez antonim sözlərdir 2-yə B. Göz ucu tamaşaçılara diqqət yetirdi. Göz ucu müxtəlif sözlərdir 1-ə C. Leyla evin zəngin bəzək düzəyinə, bəzək düzək, düzək sözü yoxdur deyə uşaqlar. Bu bir tərəfinin mənası olmayan sözün içində gedir. Bu heç birinə getməyəcək. Süsən hər səhər deməli bir ümumiyyətlə variant var imiş. Birə AC olan variant hansıdır? Birə AC olan variant bir burada var, bir də burada var. Bunları çıxaq. 2-yə də B olan variant hər ikisində də var. Deməli, Süsən hər səhər axşam nənəsinə baş çəkir. Səhər axşam bu da əks mənalı sözlərin birləşməsidir. 1-ə AS, 2-yə B-yi. O da bu 7-də yəqin ki. Bəli, 7. Cavaba olur, çünki bu düz gəlmir. Ümumiyyətlə, burada D-ni də yazıb. D aid deyil. Daha sonra 9. Daş ismindən eyni kökü sözlər yaratmaq. Baxın, isim. Bura diqqət yetirək. Daş ismindən eyni kökü sözlər yaratmaq üçün hansı çəkilsilər? Daşqın desəm, daşmaq feilindən yaranar. Çıxıram, bir olanlar çıxaq. Bir dəqiq. Hə. Sonra daşlamaq olar, daşlamaq. Daş, daşlar desəm, qrammatik çəkilsidir. Üçü də çıxıram. Daş, daşlı düzdür, daş, daşlıq düzdür. Leksik çəkilsi seçməliyik, bir də daş ismini artırılmalıdır. Cavab C olur. 10-cu sualda sözlərdən birinin yaranma üsulu düzgün göstərilməmişdir. Sözlər neçə yolla yaranırdı uşaqlar? Sözlər iki yolla yaranırdı. Morfoloji yolundan, yəni leksik çəkilsilərindən, bir də sintaktik yolundan, yəni sözlərindən. Elə A variantı səhvdir ki, teatr kökdür, şünas leksik çəkilsidir, bu morfoloji üsulla yaranır. Bu yazıb sintaktik üsul, səhvdir. Axşam çağı sintaktik üsul düzdür, kitabxana. Morfoloji üsul düzdür, ağrılacılı iki sözlü sintaktik düzdür, pərvər leksik çəkilçidir, morfoloji üsuldur düzdür. Daha sonra, yuxarıda da var, eyni kökü sözlər deyil. Uşaqlar, elə variantıdır, gözümə sataşdı. Çünki burada lar var. Biz demişdik, yaxı leksik çəkilçi olmalıdır. Xeyir ola, burada qrammatik çəkilçi ancaq qoyub, bəs leksik çəkilçimiz yoxdur. Qalan hamısında yağıntı, yağış, ot, otarma, otlaq, iş, işçi, işsiz, güllük, güldan, hər şey qaydasındadır. Daha sonra 12-ci sual. Hansı dərəcədə uyğunsuzluq var? Yaxşı düşünməyin, uşaqlar uyğunsuzluq soruşur. Sadə söz narınc, düzəltmə söz qurulandı, mürəkkəb söz qeyri-adi. Düzdür, qurula, qurulandı, qrammatik. Bu da mürəkkəb sözdür, düzdür, səhlənkar sadə sözdür, səhlən sözü yoxdur. Zəhmət, zəhmət keç düzəltmədir, filankəs mürəkkəb əvəzlikdir, burada səhvlik yoxdur. Çolaq sadədir, vətənpərvər düzəltmədir, çörək otu mürəkkəbdir, düzdür. Evlərdən sadədir, çünki qrammatik çəkilçilərdir. Hesabdar leksik çəkilçimiz var, haqq hesabda mürəkkəbdir, bu da düzdür. Qaldırmaq sadə sözdür, doğrudur. Dağıntı düzəltmə yazıb, amma dağıntı sadə söz daha demişdik. Dağıntı kökdür uşaqlar. Keçən dərsdə demişdik. Elə sırağa gündə səhvdir, sırağa gündə kökdür gənclər. Ona görə bunun üçü də sadə sözdür. Çünki sırağa sözü yoxdur Azərbaycanda. Bunu qeyd edin ki, üçü də sadə sözdür. Daha sonra 13-cü sual. Deməli, 13-cü sualda nə deyir? Deyir ki, hansı sözlərin kökü feil olsa da, feildən yaranmamışdır. Çox gözəl sualdır. Testlərin, sınaqların yaraşığı. Kökü feil olsun. Baxın, bir dəqiqə. Yel ismidir də, bunu avtomatik çıxıram, kökü feil deyil. Bunların hamısının kökü feildir, bunlar qalsın sınmaq, istəmək, döşəmək, dinləmək. Bir dənə hələ ki, biri çıxmışıq.
Amma feildə yaranmasın. Demişdik, söz nədən düzəlib deyirsə, son leksik çeşilçiyə baxırıq. Yelləmək, yellənmək, yelləncək. A, bunu onsuz da sıxmışdım. Yenə də köşbə çeşilçiyə ayırdıq. Sınmaq, sınıq, sınıqçı. Deməli, sınıq sifətindən yaranıb. Feildən yaranmayıb. Çünki son leksik çəkilçim çıdır. Çı nəyə artırılıb? Sınıq sözünə. Sınıqda sifət uşaqlar. Deməli, bu sifətdən yaranmış isimdir. İkini götürürəm. İstək isim yaratdı. Li sifət yaratdı. Bu da feildən düzəlməyib də. İstək isimindən düzəlib. Bunu da götürürəm. Döşək isimindən döşəkdə düzəlib. Bunu da götürürəm. Amma dinləmək və dinləyici. Burada onsuz da bir leksik çəkilçi var. Bunun kökü də feildir. Həm də feildən yaranıb. Ona görə də cavab olur 3-5. Daha sonra 14. Nümunənin leksik təhlili ilə bağlı yanlış fikirləri seçin. Uşaqlar, yanlış fikirlər. Dar ağacı əyil öpüm üzündən, dara düşdüm bu dünyanın yolu dar. Deməli, leksik təhlili ilə bağlı yanlış fikir soruşur. İsim və feil kimi işlənə bilən amonim söz var. İsim və feil kimi işlənə bilən amonim söz yol sözüdür. Yolmaq kimi, bir də gedilən yol. Bu düzdür. Feillər bir-biri ilə sinonimlik təşkil edir. Feil hanı? Öpmək var, dara düşdüm var. Bir dəqiqə, dar ağacı, əyil. Əyilmək var. Əyilmək, dara düşmək, öpmək. Dara düşmək əslində frazoloji birləşmədir. Bu, mürəkkəb feil olaraq gedir. Feillər bir-birindən sinonimlik təşkil eləmir. Axı, bu səhvdir. Gözdən qaçırdığımız nəsə varmı? Yoxdur. Bu səhvdir, bunu götürürük. Nümunədəki hər bir söz leksik mənaya malikdir. Yəni, köməkçinin qisəsi yoxdur demək istəyir. Bəli, köməkçinin qisəsi yoxdur burada, bu düzdür, bunu çıxırıq. İmumişlək olmayan söz işlənmişdir. İmumişlək olmayan söz hanı burada? Yoxdur, imumişlək olmayan söz. Hamısı imumişlək sözdür, səhvdir. Həm çox mənalı, həm də amonim kimi işlənə bilən söz var. Yol, bayaq izahını vermişdim yadınızdadırsa. Yox, bu düzdür bir dəqiqə. 2-4-dür cavab, uşaqlar. Daha sonra. Və sonuncu sualımız. Nümunənin hansı misrasında amonim söz işlənmişdir? Uşaqlar, əzizim dizə qaldı. Burada varmı? Yoxdur. Ən odlu közə qaldı. Burada da yoxdur. Yad qovuldu dağlardan. Yad sözü. Biri var yaddaş mənasında. Biri də var ki, yad adam mənasında. El oba bizə qaldı. Biz, bir var, ucu biz, ayaqqabı dikiləndə məsələn istifadə olunan iynə mənasında. Bir də ki, biz şəxs əvəzli olaraq biz. Ona görə də amonimlik var. Deməli, 3 və 4 olur cavab. Belə gənclər, sizlə tam-tamına bütün mövzulardan, deməli, fonetikadan deyəsən 15 suala baxdıq, leksikadan səhv eləmirəmsə 15 suala baxdıq, söz yaradıcılığından isə 10 suala baxdıq. Yəni, təxmini nə qədər eləyir? 15-15-30 və 10 sual da bu. 40. Təxmini 40 sual işlədik sizlə. Məncə, super oldu. Düşünürəm ki, burdan bir çox qeydlərlə çıxdınız. Bunu dəyərləndirin, qəşəng qeydlərinizi aparın. Çünki detallı şəkildə hər birini doğru cavabı tapsaq belə hər bir variantın izahını verməyə çalışdım. Düşünürəm ki, videonu axıra qədər izləmişsiniz. İzləmişsinizsə, zəhmət olmasa fikirlərinizi, hansı sualın sizdə çaşqınlıq yaratdığını və yaxud da yeni nələr öyrəndiyinizi, hansı qeydləri götürdüyünüzü və s. Ümumiyyətlə, fikirlərinizi zəhmət olmasa rəy bölməsində qeyd eləməyi unutmayın. Başqa da suallarınızı dediyim kimi canlı dərs alınmadığı üçün texniki məsələlərlə bağlı üzrlü hesab edin. Amma düşünürəm ki, canlı dərsin əvəzini çox qəşəng bir şəkildə, 40 suallıq bir izahla mükəmməl şəkildə alnı açıq çıxdıq deyə düşünürəm. Və dediyim kimi, bu dərsin onsuz da video izahı yadaşda da qalacaq, qoşula bilməyənlər də izləyə biləcək. Dediyim kimi, texniki səbəbə görə üzrlü sayın, amma məncə onun əvəzini çox gözəl bir şəkildə çıxdıq deyə düşünürəm. Növbəti videolarda görüşənə qədər özünüzə yaxşı baxın, hələlik.